Salam hörmətli kanalın izləyiciləri. Günün sonu verilişi efirdədir. Sizinlə mən aparıcınız Xəyal Əzizovdur. Bugün studiyamızın qonağı Vəkillər Kollegiyasının üzvü Vəkil Ramil Rüstəmovdur. Biz bu günləri Ramil müəllimlə miqrasiya məsələlərini müzakirə edəcəyik. Ramil bəy, salamlıyorum. Siz studiyamıza hoş geldiniz. Çox sağ olun, minnətdarım. Ramil bəy, yəqin fikir vermişsiniz. Son zamanlar, son illər Azərbaycan vətəndaşları Amerika və Avropa qitəsinə axın edirlər. Siz özünüz də tez-tez Avropaya gedib gəlirsiniz. Yəni orada vətəndaşları görürsünüz. Yəni ki, səbəb nədir? Yəni vətəndaşlarımızın son illər bu qitələrə axın etməsinə. Çox sağ olun, Xəyal müəllim. İlk öncə onu qeyd edeyim. Səbəb deyəndə burada əsas iki səbəbi götürmək olar. Birincisi, sosial vəziyyətin, yəni bilirsək, son dövrlər Azərbaycanda yəni bu devalvasiyalar, qiymətlərin artımı, manatın demək qiymətdən düşməsi və digər sosial vəziyyətin pis olması nəticəsindən bir çox insanlar demək olar ki, son vaxtlar kütləvi hal alıbdır bu insanların ölkəni tərk etməsi. Yəni onların çoxsa əksinə normal bir dolanışıq üçün gedir. İkinci tərəf isə yəni iş adamları, belə desə, yəni sosial vəziyyəti yaxşı olan, imkanlar geniş olan insanlar belə ölkəni tərk etməyə üstünlük verirlər. Misal deyəcəm, yəni son illərdə Türkiyənin özünə, Almaniyanın özünə kifayət qədər iş adamları gedib, yəni Almaniyada otel alıb və yaxud hansısa poçt işləyən bir poçtu almaqla və digər vasitələrlə, yəni qeyd edim, Almaniyada 250 min euro yəni yatırım etdikdə onlara oturum verilir. Yəni ona görə də iş adamı ən çoxu bu vasitə ilə. Səbəb də odur ki, yəni ölkədə bildiyimiz kimi sahibkarlıq üçün yəni kifayət qədər o lazım olan mühitlər demək olar ki, təmin olunmur. Yəni bildiyimiz kimi sahibkarın inkişafı üçün coğrafi, iqtisadi, hüquqi və siyasi mühit yəni vacibdir. Yəni ancaq bu ölkədə yəni bilirsiniz ki, həm hüquqi bazanın, həm belə desək siyasi iradənin olmaması və yaxud da yəni bir çox insanların da qeyd etdiyi kimi məmur öz başlanan olması, yəni qeyri-qanuni tələblərin irəli sürülməsi nəticəsindən sahibkarlar artıq ölkədən öz qoyduqları vəsaitləri çəkib Almaniya və digər Avropa ölkələrinə. Xüsusən də mən Almaniya və Hollandiyada daha çox sahibkarın orada biznes qurması hallarından şahid olmuşam. Yəni bu səbəbləri göstərə bilərəm. Ramil bəy, bir də deməli əsas məsələlərdən biri odur ki, vətəndaşlarımızın çoxu gedirlər və aldananlar da çox olur. Yəni biz şahid oluruq ki, kimlərsə gedir orada bunlara, Azərbaycanda onlara vədlər verilir ki, siz gedib orada hər şey yaxşı olacaq, yəni iş, ev, hər şeyin təmin olunacaq. Amma gedib orada tamam fərqli bir vəziyyətlə üzləşirlər. Yəni bu işbazların qarşısını hansı formada almaq olar? Bir də istəyər, yəni elə yəqin biz tamaşaçılar da izləyir, yəni getmək istəyənlər də o var. Təbii ki, onlara da bir mesaj verərdiniz. Qeyd edim, var o işbazlar. Yəni mən fevral ayında, bu ilin fevral ayında Almaniyada olanda mən orada bir vəkillə, yəni yaxın münasibətim olan vəkillə bu barədə söhbət etdim. Bildirdi ki, yəni Azərbaycandan işbazlar var ki, vətəndaşa belə desək inandırırlar ki, alladırlar ki, siz ora gedən kimi, yəni 3 ay ərzində oturum alıb və yaxud hansısa bir biznes və digər vasitələrdən istifadə edib gözəl həyat yaşayır. Əslində belə deyil. Yəni mən qeyd edim, Azərbaycandan bugün insanlar var ki, məhz burada işsizdirsə, gedir Almaniyada bildirir ki, mən Azərbaycanda iş tapmıram və yaxud dolanışıq yoxdur, mən bura gəlmişəm. Yəni, bu əsas deyil Almaniyada oturum almaq üçün. Yəni qeyd edim, Almaniyada oturum almağın əsasları Dublin sazişinə müvafiq olaraq, yəni biri dini təqib olunma ilə bağlı, yəni dini mövqeyinə görə ölkəsində təqib olan insanlarla bağlı oturumun verilməsidir. Sonra yəni ölkəsində xəstəliyin müalicəsi olmayan bir, yəni xəstənin orada yerləşdirilməsi ilə, müalicə olunması ilə bağlı olan məsələdir. Üçüncüsü isə yəni qaçqın və siyasi macir statusu. O da yəni o siyasi macir statusunu əsaslandırmaq, yəni şəxsin üzərinə düşür. Misal deyəcəm, yəni orada yalnız Almaniyada siz inandırmalısınız və Avropada siz inandırmalısınız ki, yəni sizi ölkənizdə elə bir təqib olunur ki, yəni sizin gələcəkdə ölümünüz və işgəncələr nəticələnəcək bir təzyiqdən və təqibdən söhbət gedir. Yəni, təəssüf olsun ki, o işbazlar dediyiniz var bugün Azərbaycanda və kifayət qədərdir. Mən hesab edirəm ki, olan hamısı ifşa olunmalıdır. Yəni vətəndaşlar alladırlar, 12 min, 15 min hətta euro belə pul alırlar ki, biz sizi yerləşdirəcəyik. Aparırlar ora və belə desək, azülə, yəni hayma yerləşdirdikdən sonra artıq onu öz həyat axınına buraxırlar. Və orada da bildiyiniz kimi Almaniya demokratik və hüquqi dövlət olduğuna görə yəni, bütün araşdırmaları aparır. Hətta bir məqam var ki, burada işbazlar vətəndaşı alladır. Çexiya və ya Polşa və digər səfirliklərin vasitəsilə viza alır və göndərirlər Almaniyaya. Yəni Almaniya dövləti artıq qeyd elədiyim kimi, yəni 6 ay ərzində onun hansı ölkədən, yəni gəldiyini araşdırır. Bildiyimiz kimi 23 iyun 2015-ci ildən artıq Avropa ölkələrinin ölkəmizdə olan, yəni səfirliklər tərəfindən əl izi, yəni götürülür. Hər bir viza üçün müraciət edən şəxsin
əl izi vermək öhdəliyi artıq vardır. Yəni o əl izi ilə artıq Avropada, xüsusən də Almaniyada yəni artıq müəyyən edirlər. Çünki acilə daxil olanda öncə əl izini alırlar. Əl izi ilə müəyyən edirlər ki, hansı ölkədən viza almış, hansı ölkədən gəlib tranzit olaraq keçibdir Almaniya. Həmin şəxsi həmin ölkəyə qaytarırlar. Yəni o Dublin sazişinə görə həmin ölkə, hansı ölkə ona viza vermişdirsə, hansı ölkənin torpağına daxil olmuşsa, o ölkə artıq onun oturma, sığınacaq və digər hüquqlarını təmin etməyə borcludur. Yəni ona görə də hesab edirəm, mən buradan insanlara da müraciət edirəm ki, yəni işbazları aldanmasınlar. Yəni belə desək, bununla bağlı əgər getmək istəyirlərsə, onun yalnız dediyim kimi, bir, elə bir təqib olunmalıdır, yəni burada ölümədi və işgəncələrə məruz qalma məsələsi ciddi bir problem olmalıdır və digər hal isə, yəni sahibkarlıq yolu, yəni biznes yolu, bu da 250 min euro, yəni ora yatırım etməlidirlər ki, onlara oturum versinlər ki, orada yaşayıb yəni gələcək fəaliyyətlərini qura bilsinlər. Bir də deməli, bu işbazların işi yəni bundan kifayətlənmir, onlar həm də viza almağı da belə deyək, deyirlər ki, yəni, yəni ilk belə deyək də şeyləri viza ilə başlayır ki, yəni birinci viza alırıq. Belə normal rüsum, yəni 35 avrodur. Amma belə deyək də, indi insanlar arasında sosial şəbəkələrdə belə rast gəlir ki, 1500, 2000, 3000 manat pul alıb, yəni bu müqabilində viza düzəllər. Yəni onlar, belə deyək, bu pulu rüşvət kimi səfirliklərə mi təqdim edirlər, yoxsa özləri sadəcə o insanları aldadırlar, verirlər də nətər tutar qatıq tutmazlar. Yəni, alındısa, deyirlər ki, hə, biz elədik, alınmadısa da alınmadı. Yəni onu o hansı formada həyata keçirilir? Mən onu qeyd edim, mən bildiyimə görə bu yaxınında bir neçə ilə işbazı cinayətçilə dələzduqdan bəli, başlanılıb da bundan bağlı. Var, belə hallar var, hətta 3000 yox, hətta 5000, 6000 belə verən, yəni ailə üçün 12, 13000, 15000 manat belə pul verən insanlar var. Və mən hesab etmirəm ki, bugün Azərbaycan Respublikasında olan Avropa və Amerika və digər ölkələrin səfirlikləri rüşvətlə bunu edir. Mən inanmıram buna. Çünki yəni bizim bildiyimiz kimi, yəni Avropa ölkələrinin ölkəmizdə olan səfirlikləri birbaşa həmin ölkələrini təmsil etdiklərinə görə bildiyimiz kimi, səfirliklərin də mənsub olduğu ölkələr demokratik və inkişaf etmiş hüquqi dövlətlərdir. Mən heç inanmıram, heç də inanmaq istəmirəm ki, onlar rüşvət alıb hansısa bir işbazdan belə bir viza vursunlar. Sadəcə inanırlar və ola bilər belə bir məqamlar ki, həmin səfirlikdə işləyən bizim Azərbaycanlı vətəndaşlar da vardır. Onların vasitəsi nəsə edə bilərlər. Mən ona da inanmıram ki, yəni bunu viza verən konsul bunu diqqətdən yayındırsın. Yəni buna da inanmıram. Amma var belə hallar. Bəli, var. Mən çox da bildiyimə görə, yəni o insanları aldadırlar, bəzən alırlar pulu. Həm aldadırlar ki, biz otel tutduq falan və yaxud hansısa xərclər, sığorta xərcləri, hətta aldığı 3000-dən bir 500 ad da saxlayıb sonra qaytar, alınmadı. Yəni, bu problemi, ona görə mən insanlara bildirmək istəyirəm ki, yəni siz bu niyyətə düşdüyünüz halda öncə, yəni əgər Avropada hər hansı bir tanış vəkiliniz, hüquqşünasınız varsa və yaxud da burada vəkillərə yaxınlaşsınlar, hüquqşünaslara yaxınlaş bir məsləhət alsın. Yəni kör-körənə hansısa bir işbaza gedib müraciət etməsinlər ki, bunları Avropada yerləşdirmək və qeyd etdim öncə də. Yalnız Avropada dini təqib, yəni hər hansı bir Azərbaycanda müalicəsi olmayan xəstəliklə bağlı və sonra siyasi müacir statusu da, yəni bu da yalnız elə bir önəmli bir təqib olunmalıdır ki, yəni o insan orada gedib oturum ala bilsin. Yəni Alman dövləti və yaxud da digər Avropa ölkəsinin o müvafiq orqanları bunun o təqibin əsaslı olduğunu müəyyən etsin. Yəni bu aldala bilərlər. Yəni ona görə işbazların qurbanları olmasın. Sosial durumdan bağlı necə? Yəni deyirlər ki, məsələn, elə gedənlər də olur, məsələn, bildirirlər ki, biz yəni Azərbaycanda iş yoxdur, yəni gəlirimiz yoxdur, biz dolana bilmirik. Ona görə yəni sosial durumdan bağlı getmək. Mən qeyd edirəm, sosial durumdan bağlı ümumiyyətcə heç bir şəxs orada nə qaçqın, nə belə desə siyasi macir statusu ala bilməz ona görə ki, yəni Almaniya dövləti bilir ki, bizim Azərbaycan Respublikasının konstitusiyasının 12-ci maddəsi də vardır ki, yəni dövlətin ali məqsədlərindən biri vətəndaşların rifah halının yaxşılaşdırılmasını təmin etməkdir. Yəni o bu halda bir siz vətəndaş hansı bir münasibət bildirilir ki, yəni sən vətəndaş ölkəndə sosial vəziyyət işsizsən və işsizliyə görə müavinətə müraciət etdinmi? Yəni bunlar var. Yəni bunların hamısı araşdırılır. Yəni sən əgər Azərbaycanda işsizsənsə, o mərhələlər keçməz. Yəni buna Avropa İnsan Hüquqları Konvensiyasının 13-cü maddəsi var. Səmərəli hüquqi müdafiə vasitələrindən istifadə etmək hüququ. Deyir, sən o hüquqi müdafiə vasitəsindən istifadə etdin mi? Sən işsiz idin. Məşğulluğa müraciət etdin mi? O məşğulluğa görə bizdə 75 manat demək, sosial ödəniş edilir. Yəni o işsizliyə görə müavinatın alıbsan ya yox, müraciət etmişsən ya yox. Və sonra əhalinin Əmək və Əhalinin Müdafiəsi Nazirliyinə müraciət etmişsən bununla bağlı. Sonra Prezident Aparatına müraciət etmişsən bununla bağlı. Yəni müvafiq orqanlar keçmişsən mi? Bunlar yoxdursa, yəni mən durum bugün
gedim deyim ki burada iş yoxdur, acdıqdır falan, beş mekandır. Yani artık o keçməyəcək. Yani bir de Avropa, xüsusən ölkələr müəyyən edir ki, həmin dediyim hallar olduqda sən öz səmərəli hüquq müdafiə vasitələrindən səmərəli istifadə edə bilmədiyin halda bəli verə bilər oturum. Fikirləşir ki, o prezident aparatına qədər, yəni yuxarı ali orqana qədər, ali icra orqanına qədər müraciət etdi. Bir nəticə olmadısa artıq bunun o sosial vəziyyətinin və yaxud övladlarının sayına görə və yaxud ailə tərkibinə görə, ailənin sosial vəziyyətinə görə evsizdirsə, işsizdirsə, yəni bunun bir dolanma, o minimum istehlak səbəbini təmin etmə anlayışı var. O cəhətdən ola bilər. Onların qanununda var, var belə bir şey ki, əgər vətəndaş bu prosedurları ölkəsində keçirsə, yəni dediyiniz kimi sosial nazirliyə, bunlara hamısına müraciət edir və heç bir nəticə olmadısa, yəni əsaslı şəkildə bunu əsaslandırsa ona kömək edir. Onu bəli əsaslandırmalıdır ki, yəni mən konvensiyanın 13-cü maddəsinə müvafiq olaraq öz hüquqlarımın, yəni bilirsiniz də vətəndaşın konstitusiyaya müvafiq olaraq təhsil hüququ, səhiyyə hüququ, sosial təminat almaq hüququ, mənzil hüququ və bu kifayət qədər hüquqlar var. Əgər şəxs mənzili yoxdursa, sosial vəziyyəti pisdir, iş yoxdursa, yəni o mənzil hüququndan istifadə etmək üçün sosial vəziyyətindən sonra tibbi belə desək hüququndan, yəni sağlamlıq qorunması hüququndan istifadə etmək üçün dövlət orqanına müraciət edirsə, nəticəsizsə, bəli, artıq Almaniya dövləti və yaxud da digər Avropa ölkələri bununla bağlı hansısa bir köməkli və dəstək ola bilər və ona oturum verə bilər. Yəni bu halda. Öncə də qeyd etdim, yəni elə bir xəstəlik var bizdə. Misal üçün mən bir misal deyəcəm. Azərbaycandan bir şəxs, yəni xərçəng diaqnozu ilə, belə desək, diaqnozu ilə xəstəxanadan çıxır və o şəxs, yəni deyəsən həyat yoldaşı vasitəsi Almaniya aparılır. Yəni Almaniyada o şəxs 12 il yaşayır. Yəni ona artıq Azərbaycanda bir ay, yəni ömür qoymuşdular ki, bu bir ay yaşayacaq. Yəni o hallar olduğu halda bəli Almaniya dövlət onu da onun həyat yoldaşı, yaxın qohumlarının da orada yaşamasına icazə verir. Amma bax, Azərbaycanda da onkologiya mərkəzi var və rəsmi olaraq bildirirlər ki, yəni Azərbaycanda bu şəxslərə dərman pulsuz verilir, müalicəsi pulsuzdur. Yəni xəstələr də gedəndə, məsələn xəstə gedib və sonra oradan demirlərmi ki, məsələn sizdə böyük bir mərkəz tikilib, yeni istifadəyə verilib. Sizdə bunu, dövlətiniz sizə bunu pulsuz həyata keçirir. Onları hansı formada bəs qəbul edirlər? Mən qeyd edim, bizim dövlətdə qanunvericilikdə ümumiyyətcə göstərilir ki, yəni tibbi bütün təminat pulsuzdur. Bəli. Amma gən reallığa baxa, bugün belədirmi? Xeyr, belə deyil. Yəni bugün onkoloji xəstə, əksinə mən deyərəm bizim tanıdığım bir çox insanlar da hansısa bir klinikada bizim və xəstəxanalarda onkoloji diaqnoz qoyulan bir xəstə gedir. Yaxında Trabzona, Türkiyənin Trabzon şəhərinə bildirirlər ki, sizin həkimlər düz diaqnoz qoyulmuyor. Yəni şəxsi, bilirsiniz necə, yəni onkoloji xəstə olmayan bir şəxsi o xəstəlik adı ilə artıq psixoloji durumu elə vəziyyətə salırlar ki, yəni sonra əlavə şüa vermə və digər vasitələrdən istifadə edərək vətəndaşın əksinə səhhətini pisləşdirir. Yəni bu yönümdən mən əminəm ki, Azərbaycan Respublikasında həm o işgəncə faktlarına görə, həm bizim səhiyyən vəziyyətinə görə, yəni Avropa ölkələri müvafiq qurumlar vardır, bunlarla bağlı hesabatlar var. Yəni hesabatlara diqqət yetirirlər. Onlar xəbərdardırlar. Əlbəttə, onlar hamısı bilir onu. Yəni hətta intervyudə orada bilirsiniz prosedurlar var ki, yəni buradan gedən vətəndaş acilə müraciət etdikdən sonra onlar yol və sonra ən böyük intervyu verirlər. O intervyulərdə artıq onların o vəziyyəti dəyərləndirilir. Yəni orada onlardan intervyu götürən şəxs və sonradan onlar hamısı araşdırılır. Onlar sonradan onu dəyərləndirirlər. Bu şəxsə oturum vermək olar ya yox. Bununla bağlı. Bəs əmlak məsələlərlə bağlı. Ölkədə ən çox hüquq pozulanlardan da biri yəni, əmlak məsələləridir. Yəni, onunla bağlı, məsələn, biz dəfələrlə bizə də müraciət edənlər oldu. Elə müraciət eləmişik qurumlara, filan-filan qurumlara məktublar yazmışıq. Məsələn, də evini gəlib uçurdurlar, pul vermirlər. Yəni, onlarla bağlı, onlar nəsə bir oturum almaq, Avropada bir bu məsələlərlə bağlı bir oturum almaq imkanları. Qeyd edeyim, bizim Azərbaycan Respublikasında mülkiyyəti yəni qoruyan bir çox hüquqi təminatlar var. Yəni mülki məcəllənin 152-ci maddəsi, bizim konstitusiyanın 13-cü, 12-ci maddəsi, 29-cu, 43-cü, 32-ci maddəsi. Amma təəssüf olsun ki, yəni son dövlər 2008-ci ildən bu tərəfə hər birimiz bilirik ki, şəxsləri, yəni mülkiyyət hüququ olan bir şəxsi mənzilindən polis vasitəsilə çıxardıb çölə atırlar. Gözünün qarşısında bəli mənzili sökülür. Bu artıq demə Avropa İnsan Hüquqları Konvensiyasının 8-ci maddəsinin pozuntusudur. Bir saylı protokolun pozuntusudur. 13-cü maddənin pozuntusudur. Öncə də qeyd etdim. Bəli, Avropa gedən həmin o mənzilin sökülməsi ilə bu ölkədə bütün instansiyalar keçən, qeyd etdiyim kimi, yəni son olaraq Azərbaycan Respublikasının
Prezident administrasiyasına müraciət etdikdən sonra, yəni görür ki, nəticəsizdir bunun müraciətləri və o 13 konvensiya ilə qorunan 13-cü maddədən irəli gələn səmərəli müdafiə, hüquqi müdafiə vasitələrindən istifadə edə bilmədiyinə görə bəli artıq orada onunla bağlı Avropa ölkələrində o sığınacağın verilməsi ilə bağlı, yəni onu baxıb, yəni əgər bütün hamısı sübuta yetərsə, o halda bəli, yaşamaq izni verilir o şəxslərə. Mümkündür. Bir də yəni qaçqın deyildi, yəni şey hamilə, məsələn Azərbaycan məcburi köçkün 1 milyon məcburi köçkün var. Yəni ermənilər Azərbaycan öz yurdu yuvalarını didərgin salıblar. Yəni onların necə məsələn sırf məcburi köçkün olduqlarına görə, yəni bunların əmlak hüququnu başqa bir dövlət pozduğuna görə, onların necə yəni ki, hüquqları başqa Avropa ölkəsində və ya Amerika qitəsində tanınarmı? Mən qeyd edeyim ki, yəni məcburi köçkünlərdən bağlı tanınmayacaq ona görə ki, o məcburi köçkünlər öz ölkələrinə, yəni Azərbaycan torpağından Azərbaycana məcburi köçkün olublar. Yəni burada artıq onların yaşayış səviyyəsi və digər o təminatlar bir çoxlarında vardır və son dövrlər bildiyimiz kimi dövlətin müvafiq orqanı tərəfindən məcburi köçkünlər üçün evlərin tikilməsi məsələsi inanmıram. Ancaq Ermənistandan gələn qaçqın məsələsinə gəldikdə isə, yəni onlar qaçqın statusu ilə gəlmişdir. Onlar Ermənistandan gəldikləri halda bəli Avropaya getsəydilər, onlar artıq qaçqın statusu ala bilərdilər. Çünki artıq Ermənistandan onlar, birbaşa Avropaya getsəydilər. Birbaşa və ya da bura gəlib 1-2 ildən sonra da belə gəlir. Bildiyiniz kimi bizim Azərbaycan Respublikasında artıq Ermənistandan gələn qaçqınların statusu bilirsiniz də, artıq götürülmüşdür. Yəni mən onu da qeyd edeyim ki, yəni bizim dövlət tərəfindən bu statusun götürülməsi öz özlüyündə bizim gələcək siyasətimizdə bəzi axsamalara gətirib çıxaracaqdır. Yəni bunu götürülməməlidir əksinə. Bu əksinə ermənilərə qarşı, Ermənistana qarşı bir siyasi bir alət kimi istifadə edilməli idi. Yəni edə bilərdi. Çünki Ermənistandan gələn qaçqınlar həqiqətən qaçqın statusları saxlanılmalı idi və bugün olan hər biri Ermənistana qarşı öz mülkiyyət hüquqlarının pozulması ilə bağlı Avropa Məhkəməsinə iddia qaldırıb onları belə desə beynəlxalq hüquq faktlarla yükləyə bilərdilər. Yəni əgər Ermənistandan gələn qaçqınların statusu, yəni gəldikləri dövr ərzində Almaniya və yaxud digər Avropa və yaxud Amerika ölkələrinə getsəydi, onların qaçqın statusu tanınacaq idi. Çünki onlar yaşadığı ölkədə məcburi, yəni bir belə desək ölüm vəziyyətindən qaçan bir şəxslər idi. Mən özüm də Ermənistan Vedi rayonundan, amma biz də 88-də gəlmişik, Azərbaycan Respublikasına deportasiya olunmuşuq. Yəni orada bəli, insanları öldürürdülər. İnsanları artıq öldürəcək həddə çatdırmışlar. İnsanlar məcbur olub öz evlərini, el obalarını qoyub qaçmağa məcbur idilər. Yəni ona görə onlar status ala bilərdilər. Deməli, bu Avropanın son zamanlar görürük ki, yəni bu miqrantlara qarşı sərt qanunlar qəbul olunur. İstər Suriyadan, İraqdan gəlmiş, istər də ki, bizi kimi ölkələrdən. Yəni, siz perspektivi necə görürsünüz? Yəni, yenə insanlar var ki, yəni, oturublar, xəyallar qururlar, getməyə planlaşdırırlar. Yəni, gələcəkdə bu qanunlar daha da sərtləşdirib, yəni, həmin insanları geri qaytarma ehtimalı var. Bir də ki, bir də ona da deyər toxunası. Yəni ki, hansı halda, məsələn, Azərbaycanın gediblər, bütün hər şey qayda qanunun oturmalıblar. Onlar hansı halda Azərbaycana geri qayıda bilərlər? Yəni ki, dövlət onları hansı halda geri qaytara bilər? Azərbaycana və yaxud da Suriyadan getmiş, Suriyaya, İraqdan getmiş, İraqa. Yəni, yəni o ömürlük, yəni ona oturum verdisə, dövlət onları ömürlük öz ərazisində saxlayır, yoxsa ki, hansısa hallarda onları geri qaytaracaq? Mən bir məsələyə toxunum. Qeyd edəcək ki, qanunların sərtləşmə məsələsinə. Mən hesab edirəm ki, Almaniya elə bir hüquqi dövlətdir ki, yəni xüsusən mən Almaniya niyə deyirəm? Yəni Almaniya ilə mənim həm əlaqələrim olduğuna görə və gedib gəlirəm orada, yəni bir çox hüquqşünas və vəkillərlə münasibətlərim olduğuna görə mən çox maraqlanmışam ümumiyyətcə bu məsələlərdən bağlı. Və qeyd edeyim ki, Almaniya gedən yəni miqrantlar ümumiyyətcə 2013-cü ilin göstəricilərinə görə Almaniyaya 10 milyona yaxın miqrant gəlib. Yəni bu Almaniya dövləti yəni həm sosial bir dövlət olduğuna görə, həm hüquqi dövlət olduğuna görə, demokratik dövlət olduğuna görə həmişə o gələn insanlara böyük hörmətlə yanaşır. Yəni birinci, onlar hansı ölkədən gəlməyinə baxmayaraq, yəni yaşayış yeri ilə təmin edilir. Onların hüquqları təmin edilir. Yəni onlara pulsuz yemək verilir, pulsuz müəyyən geyimlər verilir və belə desək həftəlik onlara hər hansı bir pul şəklində təzminat verilir, yəni pul verilir xərclənməsi üçün və onlar gələcəkdə yəni intervyulərə cəlb olunur. Yəni elə bir vəziyyətdə yaşayırlar ki, yəni burada Azərbaycanda bir çox insanlar üçün həmin o belə desək azüldə yaşamaq buradakı yaşayışdan daha üstün bir şərait olduğuna görə çoxsu belə desək ora istiqamət alır. Mən qeyd edeyim ki, həmin o qanunların sərt olmasından bağlı
Yəni bugün Suriyadan gələn qaçqınların hər biri artıq yerləşdirilib. Yəni siz misal mən 2015-ci il oktyabr ayında Almaniyadaydım. Frankfurtda gəzəndə qaçqınlar yorğan döşəyə yatıb dəmiryol vağzalında yerdə yatırdılar. Yəni mən 2017-ci ilin fevral ayında orada olanda mən bu halları görmədim. Artıq bilirsiniz, mən soruşanda maraqlandı, bildirdilər ki, artıq Almaniya dövləti olan hər birini artıq Almaniya cəmiyyətinə adaptasiya ediblər. Yəni Almaniyada artıq olan hər biri işləyir. Hər birinin övladları məktəbə gedir, dil öyrənirlər, dil kurslarına. Və oturumu da verdikdən sonra qeyd etdiniz ki, nə vaxtsa qaytarılma məsələsi. Yəni qaçqın statusuna gedən insanlar heç bir halda, yəni oturum verilibsə, onlar artıq Almaniyanın gələcəkdə vətəndaş statusu almağa bərabər bir insanlardır. Yəni oturumla vətəndaşlıq arasında yalnız bir fərq var. Yəni şəxs vətəndaş olan şəxsdən bir fərqi var ki, o seçmək və seçilmək hüququna məxsus deyil. Yəni digər bütün hüquqlar, sosial təminat, hətta ailələr gedir, açığı demişsə, Azərbaycanda bir qəpik uşaq pulu almayan bir ailə gedir Almaniyada hər uşaq üçün 260 euro uşaq pulu alır. Oturum alırsa və ya oturum almayan dövrdə də onu alır. Buna görə də insanlar bunu eşidirlər, görürlər. Yəni sosial vəziyyəti olan insanlar da hər birinin hüququ var, normal yaşasınlar. Dediyim kimi, rifah halı yüksək vəziyyətdə yaşasın, minimum istehlak səbəbi tam təmin olunan insanlar hamısı istəyir onu. Yəni Avropada onlar var. Mən inanıram ki, Almaniya dövlətinə gedən hər bir qanuna əgər əsaslar varsa, istər bizneslə, istər siyasi macir kimi və istər qaçqın və digər o qeyd etdiyim dini təqibdən bağlı və yaxud da xəstəlikdən bağlı hər birinə yəni insan kimi yanaşırlar. Onun hüquqları maksimum şəkildə təmin olunmaqla, ona hörmətlə yanaşılır. Və sonra dediniz ki, orada siyasi macirlərin Azərbaycana gəlmək məsələsi. Siyasi macir statusu alan şəxslər yəni ölkəmizə o halda qayıda bilərlər ki, yalnız yəni onların bugün getdikləri əsas səbəb kimi ölkədə yəni bu belə desək hakimiyyət tərəfindən təqib olunması, onların işgəncəyə məruz qalması qeyd etdim ki, yəni ölüm həddinə çatma məsələsi. Onlar yalnız bu hakimiyyət, yəni yeni bir ölkədə bir hakimiyyət sistemi dəyişdikdən sonra bəli gələ bilərlər. Amma getdikləri, yəni belə desək, təqib olunduqları, təqib edildikləri hakimiyyət tərəfindən, yəni gedib orada siyasi macir statusu alan şəxslərin həmin dövr üçün, yəni Azərbaycana gəlməsi belə desək, ağlabatan deyil. Gələ də bilməz, çünki Almaniya dövləti onları bilsələr ki, Azərbaycan Respublikasına qayıdıblar, həmin onların deportasiya edəcəkdilər. Oldur Amir bəy, bizə ayrılan efir vaxtı burada sona yetdi. Studiyamıza gəldiyinizə görə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Sağ olun, hörmətli izləyicilər. Növbəti görüşlərə dək.